Zor zamanlara baxırıq. Tense forms'dan suallar. Test 1. 5-ci. 5-ci zaman budağı cümləsidir. Bağlayıcımız burada nədir? When-dir. Budağı cümlə nə işləməz? Gələcək zamandan bitmiş zamanlar işləməz. Y variantı nədir? Silirəm. Y variantı getdiririm. A, B, C, D variantları. Və burada adi uzlaşmalara bir dənə diqqət edin. Məsələn, C-də izlə were uzlaşmaz. Bu variant yanlışdır. Sonra burada A, B-də də yenə enter keçmiş zamandan will uzlaşmaz. Bu da yanlışdır. Aynən nə variantı qalır? D variantı qalır. Burada müəllim hansı şəxsdir? Üçüncü şəxsdə he-dir. Üçüncü şəxsdə bura he enter yox, he enters olardı. Burada he enters olardı. Doğru cavab nə variantı qalır? Burada D variantı qalır ki, deyəm ki, müəllim otağa daxil olanda entered. Şagirdlər nə edirdi? Word talking, nədir? Söhbət edirdilər. Belə bir şey. Keçmiş sadə, keçmiş davam edəcəm. Sonra 6-ya baxaq. 6. 6-da belə deyim də verbin deyə bir şey yoxdur. Bəs nə bin var? Has been, have been, bir də had been var da verbin deyə bir şey yoxdur. Sonra did be deyə bir şey də yoxdur. Bu yanlışdır. C, D, Y variantları qalır. Bir də U ilə has işlənməz. U ilə nə işlənər burada? Have işlənər. U ilə nə işlənər? Has işlənməz. Nə işlənər? Have işlənər. Qaldı C ilə D variantı. Və burada da keçmiş bitmiş yazmamız üçün keçmişmiş yazmamız üçün. Gərək keçmişə dair bir hərəkət olardı. Yəni, had been olmuş muydun kimi tərcümə olunur ki, deyir ki, sən Hawaii'da olmuş muydun? Sən də cavabsan, xeyr yox, lakin keçən nə oldun? Yəni, keçən nə qədər olmuş muydun? Belə şeylər desəydim, hə, götürə bilərdim. Burada keçmişə dair heç bir hərəkət yoxdur. Nə variant götürəcəm? C variant götürəcəm ki, have you been to? Sən Hawaii'da olmuşsan, sən də zəhsən not yet. Xeyr, hələ də olmamışam. Cavab nədir? Burada C var. Sonra növbəti suala baxsaq. 7. 7-də burada since-dən bağlı bir şeydir ki, since-dən sonra hansı zaman işləməyə konkret bilməlisiniz. Since-dən sonra keçmiş sadə yazmalısınız. Keçmiş sadə A-da var, bir də C-də var. Və since-in qabağında nə işlənməlidir? Bitmiş zaman işləməlidir. Bitmiş zamanda burada hansı variant da var? C-də var tabii ki. Helen has written to us twice since he left the town. Helen şəhəri tərk edəndən bəri o bizə iki dəfə yazıb. Konkret since-in qaydasını bilmək lazım. Since-dən sonra keçmiş sadə zaman. Müəllim, bəs since when də necə idi? Since when-də ancaq indiki bitmiş zaman yazırsan. Since when-də ancaq indiki bitmiş zaman yazsa o bağlayıcı deyil, o sual sözü kimi işlənir əsasən. Yəni zaman bağlayıcısı deyil də onun əsası. Zaman bağlayıcısı kimi since tək başına işləyir. Növbəti 8-ə baxsa. 8-də burada bağlayıcımız nədir? When-dir. Budaq cümlə nə işlənməz? Bitmiş zamanda işlənməz. B variantı nədir? Silərəm. Bir də. Burada şey var ya, D variantı var. D variantı biz nəyə görə silərsiniz? Burada sol hansı zamandır keçmiş zamanda sağ tərəf həz olunmaz ki, gördü ki, keçmiş zamanda, sonra bu tərəf indiki də ola bilməz. Yəni, nədə işlənməli? Keçmişdə işlənməli. Onda mən burada D variantı da nədə silirəm, getdi. Sonra burada Samirə üçüncü şəxsinin təkidində she-dir, düzdür mü? She olduğu üçün she find yox, burada nə olmalıdır? She finds olmalıdır. Burada nə olacaq? S artırardı, she finds olardı. Bu variant da nədə yanlışdır. Sonra qaldı aynən C variantı. Burada isə artıq tərcüməyə baxmaq lazımdır ki, deyirəm ki, Samirə pul kisəsini tapanda, found, tapanda, o gördü ki, kimsə onun pulunu neyinib? Götürüb. Kimsə onun pulunu götürüb. Götürüb deməyim üçün nə hansı variantı verməliyəm? Bitmiş zamanı verməliyəm. Onca daha bulacaq A variantı. Götürdü yox, götürüb. Yəni, pul kisəsini tapanda hadisə artıq gec olur, bax. Bu zaman xəttimiz olsun. Zaman xəttimiz olsun. Tutun ki, Samirə pul kisəsini tapdı. Sonra gördü. Tapdmaq və görmək necə hərəkətdir? Arzı hərəkətdir. Tapdı, gördü. Nəyi gördü? Kimsə onun pulunu nədir? Götürüb. Tapmağı, amma pulunu götürməyi tapmağı və görməyindən öncəki hadisə olduğu üçün, yəni onu hansı zamanda verəcəm? Keçmiş, bitmişdə verəcəm. Doğru cavab olacaq A variantı. Samirə pul kisəsini tapanda gördü ki,
Kimsə onun pulunu nədir? Götürmüşdü. Daha A variantı. Sonra növbət suala baxsa 11. 11. Də yesterday hansı zamandı? Keçmiş sadə zamandı. Onda mən burada doesn't indiki zaman getdi. Reads indiki zaman getdi. Beynən nə deyik? Yeni nə deyik? Silirəm. Sonra bir dənə çox sadə bir şey deyəcəm. İkinci tərəfdə burada eni görürsünüz də hər halda. İkinci tərəfdə burada eni varsa böyük ihtimal ki, bura nə yazacağım? İnkar yazacağım. Onda C variantı da getdi. Ya A-dı ya da D variantı. Burada da but var. Hər iki tərəfə inkar yazmam. Düzgün alınmaz. Onda D variantıdır deyil. Böyük ihtimal ki, nə variantıdır? Burada A variantıdır. O read, he read a newspaper. O dünənləri qəzet oxudu. Lakin o bugünləri hasn't read any. Bugünləri heç oxumayıb. O dünənləri qəzet oxudu. Lakin bugünləri heç nədir? Oxumayıb. Doğru cavab A variantı. Məlim, hansı indiki deyil? Hə, indikidir. Bəs birinci tərəf keçmiş, ikinci tərəf indiki olur onda? Niyə olmasın ki? Çünki bu ayrı bir cümlədir. Dünənləri qəzet oxudu. Lakin bu gün oxumayıb. Bu tərəfə bax, today yazıb da bura. Bu günləri yazıb. Bu ayrı cümlə, o ayrı cümlədir. İki dənə cümlə. Haydi, nə oldu? Bəli. Bu zaman bu dağ cümləsi deyil. Sadəcə bat yaz burada. Sağı ilə solu fərqli zaman ola bilər. 11 getdi. 14-də baxaq. 14-də burada fikir versəniz if şərt budaq cümləsidir. Budaq cümlə nə şərt budaq cümləsi nə işləməz? Gələcək zamanda işləməz. A getdi, S getdi. Sonra maşınlar fikir versə burada cəmsim. Is driver olmaz. Burada nə olardı? Are driving olardı. Çünki karşısında cəmsim is yox, are olardı. Başım nə variantıdır? Ya B variantıdır ya da Y variantıdır. Və məhsul növ necə düzəlir? To be istəyər, to be istəyər feylin nə ilə? Üçüncü forması ilə düzəlir. Feylin üçüncü forması. İndi aren't drove yox, aren't driving olar. Driving olar. Yəni drive, drove, driving. Üçüncü forması nədir orada? Driving. Yəni burada B variantında nə olardı? Driving olardı. Drove olmaz. Yanlış olan budur. Beri də nədə silirəm. Cavab nə variantı qalır? Y variantı qalır ki, əgər maşınlar yavaş sürülməsələr, çoxlu qəza nə olacaq? Baş verəcək. Doğru cavab Y. Sonra növbətiz 16, 15, 16. 15. Bağlayıcımız burada nə deyib? Before-dur. Bu da cümlə nə işləməz? Bitmiş zamanda işləməz. B, S və D variantları nədir? Yanlışdır. B, S, D variantları sildi. Qaldı aynən Y variantı qalır. Və deyirəm ki, o fransız dilini öyrənmişdi Parisə getmədən öncə. Olar. Ya da learn də deyə bilərsən. Fransız dilini öyrənmişdi, öyrəndi getmədən öncə. Öyrəndi getmədən öncə də deyə bilərsən. Əslində, burada 15-ci sualda A-da düzdür, Y-də düzdür. Yəni, cavab olaraq səhvdir. Yəni, A variantı da olar, Y variantı da olar. Problemsiz. Sonra 16-ya baxaq. 16-da burada bağlayıcımız nədir? Aftədir. Bu da cümlədə nə işlənməz normalda? Bitmiş zamanlar işlənməz. Lakin aftədən sonra nə işlənə bilərdi? Keçmiş bitmiş zamanda da işlənə bilər. İndi burada uzlaşmaya baxsam. C variantı səhvdə hədlə begin indiki olmaz. Hədlə begin indiki olmaz. Bir də ümumiyyətlə beginin formaları necə olur? Begin. Keçmiş necə olur? Began. Began. Daha doğrusu üçüncü forması nə olur? Began olur. Begin, began, began. Bu formada olur. Və fikir verirsəniz, began vara verb 3 forma. Verb 3 forma tək başına işlənə bilməz. Yəni, bu tək başına yazmazsan, xəbər olaraq tək başına yazmazsan, ona görə A variantı da yanlışdır. Began olardı, began olmazdı. Qaldı B ilə D variantı və zaman budaq cümləsində hər iki tərəfində də keçmiş, bitmiş, ümumiyyətlə hər iki tərəfində də bitmiş yazmalı düzgün deyil burada. Keçmişmiş, ümumiyyətlə düzgün deyil. Ancaq B variantı da nədir? Yanlışdır. Qalır nə variantı? D variantı qalır ki, deyir ki, Eyvaz müəllim evə gəlmiş olandan sonra, yəni evə gələndən sonra növbəti gün hazırlıqlarını nə ilədir? Başladı. Bax, bu şeyi unutmayın ki,
Normalde zaman budal cümlesinde, budal cümlede bağlayıcıdan sonra bitmiş zamandan işlenmez. Bir tane after'dan sonra ne yazabilirsiniz? Kesmiş bitmiş zaman ne de yazabilirsiniz. Doğru cevabında D var ya. Məlim, heç vaxt hər iki tərəfdə bitmiş zaman ola bilməz. Zaman budal cümlesinde yok. Zaman budal cümlesidirsə böyle yok. Normal ingilis dilinde hə olar ama şey, sizin testlərə gəldikdə belə olmaz. Sonra 19'a baxaq. Yesterday hansı zamanda? Keçmiş sadə zamanda. Düzdür mü? Keçmiş sadə zaman. Onda burada Y variantı silirəm. Keçmiş bitmiş zaman olmaz. Variantı nədir? Sildim. Sonra burada şalvar tikər yoxsa tikilər. Şalvar hər halda tikilər. Onda A variantı da olmaz. Bizə nə lazım? Məsul növ lazım. Burada B, C və D variantlara qarşı versal. Şalvar tikildi. Şalvar tikildi. Deyir ki, mənim şalvarım deyil, dünənləri tikildi. Lakin cekinki bu sabah tikilib. Yine burada da cekinki deyəndə cekin şalvarı nəzərdə tuturam. Yine burada nə yazmalıyam? Məhsul növdə yazmalıyam. Onda D variantı məlum növdür. D-ni də silirəm. Və this morning-də nəyin zaman zərfidir? İndiki bitmişin zaman zərfidir. Ona görə orada nə yazaram? Have been sold yazacağım. Lakin cekinki bu sabah tikilib. Tikilib, doğru cavab C variantı. Məlim, Y dediniz, neyə görə olmadı? Hansı variant? E. Y variantı. Hə. Yes dedi, görə. Yes dedi, keçmiş sadənin zaman sərfidir. Bu keçmiş bitmişdi. Hə, anladım. Nəyə görə olmadı? Hə, heç nə qaldı. Burada cavab C variantı, amma B variantı da ona görə səhvdir ki, are sold var. İndiki zamanın məhsulü formasıdır, amma this morning indiki zamanı göstərmir. Zaman olan indiki yoksa ama indiki sadə zamanı göstermiş. İndiki sadə zaman hansı hərəkətlər göstərir? Təkrarlanan hadisələri göstərir ya da verdiş halına düşmüş hadisələri göstərir. Ama burada this morning necə hərəkətdir? Bir dəfə olmuş bir hərəkət. Deyirəm, bu sabah tikilib deyərəm. Da tikilir demərəm. Tikilib deyərəm. Doğru zaman göstərir. Yəni yada saxlayın ki this morning, this week, this month bunlar bitmişin zaman zərfləridir. Elə yadda saxlaya bilərsiniz. Sonra növbəti 21. Yirmi birdə burada last month hansı zamanda? Keçmiş sadə zamanda. Keçmiş sadə zaman burada harada var? A'da var, bir de D'de var. Length, length olacaq. Yani length, length. A'da var, bir de D'de var. Hə, bu iki variantdan biridir. Qalan variantları silə getsin. Və ikinci tərəfdə də yet olanda nə işlənirdi? Bitmiş inkar işlənirdi. Yet olanda da nə işlənirdi? Biz nə yazırdıq? Bitmiş inkar nədir? Yazın. Yet varsa bitmiş inkar. İndi burada da bitmiş inkar hansı variantda var? D-də yoxsa A-da? Bəli, A-da var. Və mənası da necə olur? Deyir ki, mən ona keçən ay bir qədər pul verdim. Bir qədər pul verdim. Lakin o onu hələ də qaytarmayıb. Hələ də qaytarmayıb. Həmçinin nədən tuta bilərsiniz? Burada batı görə tuta bilərsiniz ki, yəni bir tərəfi təsdiq, bir tərəfi yəqin inkar olacaq. Doğru cavab adır. Keçən ay borc verdiyim, keçmiş sadə. Lakin o anı hələ də qaytarmayıb, oysa indiki zaman. Çünki keçən ay verirsən, onda bu ayın içindəsən də bu ay da qaytarmayıb da. Yaxşı, növbəti. 21-ə baxdım. 23-ə baxaq növbəti. Bir dəqiqə. Bizə dəyişik. 23, 26, sonra 31. Var, yaxdır. 27, 28, 29. Tamam. 23-dən devam edək. 23. 23-də deyirəm ki, Əhməd haradadır? Deyirsən ki, mən ona bir həftə öncə ulaşmağa çalışdım. Bir həftə öncə ona ulaşmağa çalışdım. Yaxşı, burada əqo hansı zamandır? Keçmiş sadə zamandır. Keçmiş sadə zaman burada hansı variant olur? Right, tried. Söp, qutardı, yetdi. Ya adı ya da nə variantıdır? B variantı. Yəni, bu iki variantdan biridir ki, bir həftə öncə ona çatmağa çalışdım. Yəni, əlaqə qurmağa çalışdım onunla. Ya A-dır ya da B variantıdır.
Və gəldim indi növbəti variantlara baxıram. Since when olanda hansı zaman işlənirdi? Since when. Since when yox, sorry. Since when olanda hansı zaman işlənirdi? Ümumiyyətlə, since olanda hansı zaman işlənirdi? Bitmiş zaman yazın. Doğru mu? O vaxtdan bəri ona dəfələrlə zəng vurmuşam, lakin nəticə yoxdur. Yaxşı, orada since-dən sonra hansı zaman yazacağım? Bitmiş zaman yazın. Bitmiş zaman da burada hansı zaman yazın? Var. E-də var. Have fun. Yaxşı, bir dənə belə deyə də. Normalda since-dən sonra hansı zaman işlənirdi? Keçmiş sadə zaman. Və özündən sonra hansı zaman işlənirdi? Bitmiş zaman işlənirdi. Və since-dən sonra keçmiş sadə zaman desəniz hardadır? Burada since then yazıb, o vaxtdan bəri. Əslində, since-dən sonra keçmiş sadə zaman cümləni biz qarşıya getirmişik. Bu qabaqdakı cümlə var, ha? Əvvəlki cümlə var, bir həftə öncə ona bununla əlaqə qurmağa çalışdım cümləsi var, ha? Əsas o zenin yerində işlənməlidir. Bir həftə ondan öncə onunla əlaqə qurmağa çalışandan bəri ona dəfələrlə zəng vurmuşam. Yəni, normalda since-dən sonra keçmiş sadə zaman yazıb, sonra digər tərəfə bitmiş zaman yazırdınız. Yəni, since-dən sonra keçmiş sadə zamanlı cümləni sən deməsində yazmışam. Prosta özündən sonra yox, yuxarıda yazmışam. Və həmin cümləyə də demişəm, since-dən demişəm. O vaxtdan bəri və ona nə eləmişəm? Dəfələrlə zəng vurmağa çalışmışam. Şimdi burada nə yazacağım? Bitmiş zaman. Bitmiş zaman hansı variantda var? B-də var da, psixotar. Elə də şeydir. Yəni, since-dən sonra indiki bitmiş yazın. Problemsizdir. Yaxşı, 23 getdi. 25. 25. 25 asandı. Since görürsünüzdür, düzdür mü? Since-dən sonra hansı zaman işlənməlidir? Keçmiş sadə zamanla da işlənməlidir. Hansı variantda var keçmiş sadə? A-da var, bir də C-də, bir də Y-də var. Amma since-in qabağında nə işlənməlidir? Bitmiş zaman işlənməlidir. Bitmiş zamanda harada var? C-də yoxdur. Aynən Y qalmışdı, düzdür mü? Aynən Y qalmışdı. Oysa burada mənim ölkəni anlamağım, başa düşməyim burada ofun qabağındakı understanding tək olduğu üçün mən bura have yox nə deyərəm, has deyərəm, onda cavab nə variant qalır, Y variant qalır ki, bu ölkəni anlamağım ya da bu ölkəyə baxışım has changed a lot, çox dəyişib nə vaxtdan bəri, bura çatandan bəri. Doğru cavab. Yəni, since-dən sonra keçmiş sadə qabağına indiki ya da keçmiş bitmiş yazın, geçsin. Sonra 26 var, görürsən, baxın. 26 var. Burada bağlayıcımız nədir? By the time-dır. Qədər deməli. Yenə bu da cümləyə nə yazmazsınız? Bitmiş zaman yazmazsınız. B getdi, A getdi. Sonra Y də səhvdir, have ilə found, indiki keçmiş olmaz. D də səhvdir, it ilə found, indiki ilə keçmiş olmaz. Bir dənə variant qalırdı, burada qeyri-adi bir şey yox, keçmiş. C variant qalır ki, onlar bütün yeməyi yemişdilər. By the time they found the way out of the forest, onlar yollarını meşədən çıxmaq üçün yollarını tapana qədər. Yəni, tapana qədər yemişdilər had it. Növbəti 27-28. Deyir ki, mən açarı tapa bilmirəm. Simon açarı tapa bilmir. O onu neyiniyib? İtirib. Orada ıb şəkilsinə verir. Bitmiş zaman verir. Has lost. He has lost. O onu itirib. İtirdi deməyiniz düzgün çıxmır. Çünki itirdi deyilsə, onda əgər hərəkətin dəqiq vaxtını da göstərəsən, amma itirib deməyə daha düzgün çalışır. Çünki itirib, vaxtın bilmir və nəticəsi də indi göz qabağındadır. Və deyək ki, itirib və nəticəsi də indi onu tapa bilmişdir. O cavab səbəb. Sonra növbəti 28-də var. 28-də bir dənə fikir verin, burada listen yazır. Əmir cümləsindən sonra %99 nə işlənir? Damici zaman işlənir. İndi burada damici zaman harada var? Deyək ki, qonaqlar qulaq, qonaqlar hansı dildə danışırlar? Damezan. Damezan B-də var, bir də C-də var. Qoysa ki, qonaqlar cəm olduğu üçün nə deyərsən? Are speaking deyərsən də. Guests are speaking. Qonaqlar danışırlar. What language are the guests speaking? Qonaqlar hansı dildə danışırlar?
Çünkü nəqli sıraya çevirəndə əlbəttə şey nə olar? Guests are speaking deyirsə də guests-ə is deməyəcəksiniz. Çünki qonaqlar nədir? Cəmdə yazılır. Cavab səhvdir. Qulaq, qonaqlar hansı dildə danışır? İndiki davam et zaman yəni cavab səhv. Sonra 28. Niyə A olmur ki? Bu ümumiyyətdə məsələn bu yanda qulaq sözü olmasın. Qulaq sözün yazmazsan. Deyirsən ki, qonaqlar hansı dildə danışırlar? Ümumiyyətdə də hansı dildə danışırlar? Deyirsən fransız dildə, rus dilində fərq etmir. Ümumi olaraq soruşursan. Yəni ümumi fikir olaraq soruşursan ki, yəni indi ortada qonaq yoxdur. Sadəcə deyirsən ki, qonaqlar hansı dildə danışırlar? Gələcək qonaqlar. Və belə düşünə bilərsən. Amma qulaq as deməyinizə ehtiyac yox. Çünki onda gərək qulaq asılacaq bir şey yoxdur axı. Qulaq asılacaq gərək bir şey olsun ki, qulaq as deyirəmsə, onda demək ki, qulaq as deyirəmsə, nəsə bir hərəkət davam edir ki, qulaq as deyirəm. Başa düşdünmü? Yəni onlar danışırlar ki, soruşuram ki, qulaq as gör onlar hansı dildə danışırlar. Onca indiki davam etsin. Nərim, heç olsa bir şey anlayabildiyim. Bəli, məlim. Yəni orada listen olmasaydı, olardı deyirsən. Onda A-nı götürə bilərdin. Yəni da onda B-ni də, seni də götürə bilərdin. Onda heç problem olmaz. A da olardı, S də olardı. Yəni bir növ davam edir də bu hərəkət. Belə başa düşdüm. Aysa da, yəni. Bəli, elədi. Sonra 20 neçəyə baxaq? 9. Hə. Bay olan yerdə uşaqlar nə işləməlidir? Ya keçmişmiş, ya da gələcək bitmiş zaman işləməlidir. Bax, bunu unutmayın. Bay varsa, bay olan yerdə ya keçmiş bitmiş, ya da gələcək bitmiş zaman işləməlidir. Burada da hansı var? Yəni, A var da. Deyir ki, sabah saat 5-ədək sən neçə səhifə tərcümə etmiş olacaqsan. Şey, sabah deyirsə, burada tomorrow var da. Sabah deyirsən, onda ya aydı ya da bedi. Prosta bay varsa, ona görə baya görə də bitmiş götürürsən. A var yəni. 31-də yəni. Sonra hansı zaman yazacaq? Bitmiş sadə zaman yazacaq. Ya bedi ya da a var yəni. Sistemdə bəndən eşitlərdə bitmiş sadə zaman. Dans variantı. Helen Bey'in yeni yaşlı paltarını bircə dəfə geyinib, onu alandan bəri. Sonra 31-də 7, 32. 32-də burada bağlayıcımız hansı, nədir? Wendy. Wendy-dən sonra hansı zamanda keçmiş saat bizim. O zaman baş üstündə. D və B-dən başqa hamısı ola bilər. Və burada da belə bir şey deyim. Çox tələbə bura götürür, A yazır. Deyir ki, keçən il mən evdə olarkən ya da olanda televizora çox baxırdım. Azərbaycanda baxırdım deyirlər. Elə bilək ki, davam edici zaman da elə götürüb birbaşa nə yazılırlar? A variantı yazırlar. Amma elə deyil, A variantı deyil. Hə, A variantı deyil. Niyə A variantı deyil? Çünki belə deyək də, tutaq ki, məsələn, mən hər gün televizora çox baxıram, bu necə hərəkətdir? Hər gün televizora, ümumiyyətlə, hər gün televizora baxıram, necə deyərsən? I watch TV, nə deyərsən? Every day deyərsən. Bəs hər gün çox baxıram, necə deyərsən? I watch TV a lot, every day. Mən hər gün televizora çox baxıram. Bu necə bir hərəkətdir? Sadə bir hərəkət, yəni indiki sadə zamanlı bir hərəkətdir. Çünki mənim nəyimi göstərir, vərdişimi göstərir. Tutaq ki, bu bilsin nəyə bənziyir. Tutaq ki, mən hər gün erkən qalxıram. I get up early every day. Mən hər gün erkən qalxıram. Bu necə hərəkətdir? Mənim vərdişimdir. Dünən qalxdım, bugün qalxdım, sabah qalxacam, bir gün qalxacam. Hər gün erkən qalxdım. Yəni, təkrarlanan hadisədir. Mən hər gün televizora baxmağım da, özə çox baxmağım da yenə necə hadisədir? Təkrarlanan hadisədir. Yəni, vərdişdir. Dünən 5 saat baxdım, bugün 6 saat baxıram, sabah 7 saat baxıram. Necə hadisədir? Təkrarlanan hadisədir. Bu davam edici hərəkət deyil. Məsələn, mən indi söhbət edirəm, dayandım, hərəkət bitir. Yəni, bu müvəqqəti hərəkətdir. Bu davam edici hərəkətdir. Amma televizora hər gün baxmağım bu sadə hərəkətdir, yəni vərdişdir. Yaş, mən televizora çox baxıram deyirəmsə, indiki sadə zamandır. Bəs keçən il çox baxırdım deyirəmsə, onda hansı zamandır? Keçmiş sadə zamanda, yəni keçmiş vərdişimdir.
Yəni keçən televizora çox baxmağım nədir mənim? Keçmiş vərdişimdir. Və keçmiş vərdişim olduğu üçün indiki saatı yox, nəyə oturacağam? Keçmiş saatı oturacağam. Doğru cavab qalacaq C variantı. Belə. Aydın diyorsa yox. Sonra növbəti. 41'e kadar var sual. 41'e kadar kimin sualı var? Tamam, yoksa varmış bir deyil ya. 38, 40. 37 de varmış. 37'ye bakaq. Az kaldıysa. 37. 37'de deyik ki, tort. Tortun gözel iyi gelir. O indicə nə deyib? Bişirilib hər halda deyirsiniz. İndicə bişirilib. Birincisi ingilis dilində is been deyə bir şey yoxdur. Bəs nə been var? Has been, have been ya da had been deyə bir şeylər, birləşmələr var. Is been deyə nə deyir? Birləşməmiz nə deyir? Yoxdur. Sonra it ilə have işlənməz. It ilə nə işlənər? Has işlənər. It have deməzsən, it has deyərsən. Onda C variantı da nədir? Yanlışdır. B ilə nədir? Seni sildim. Qaldı A, D, Y variantları qalır. Sonra növbəti burada keçmişmiş də məntiqsizdir. Niyə? Çünki burada smells hansı zamandır? İndiki zamandır. Keçmişmiş nə ilə uzaşırdı? Keçmiş zamanda uzaşırdı. Onda mən keçmişmişi də sildim. A ilə D variantı qalır. Deyirəm ki, tortun gözəl iyi gəlir. O indicə bişiriləcək, yoxsa indicə bişirilib. Bişirilib deyirəm. Çünki bişiriləcək deyirəm, sonra bişməmiş şeyin necə iyi gələ bilər ki? Yəni, o da tort bişməyib, onda tort olmayıb, o xəmir ola bilər. Yəni, tortun gözəl iyi gəlir deyirəmsə, demək ki, bişirilib ki, iyi gəlir. Yəni, indicə bişiriləcək deyəmərəm. Bişiriləcəksə, onda bişməyib bu anda. Yəni, burada məntiqlə tuta bilərdiniz. Başım nə deyirsən? Deyirsən ki, tortun gözəl iyi gəlir. O indicə bişirilib. Has just been baked olacaq. Sonra 38-də də baxsa. Bağlayıcımız nədir burada? Wendy. Bu daha cümləsi fikir versin. Hansı zamanda işlən? Arrive keçmiş saatdə. Baş cümləsi found hansı zamanda? O da keçmiş saatdə işlənir. Və demək ki, üçüncü tərəfdə yenə keçmiş olacaq. Has getdi, se getdi, ye getdi, is getdi, be getdi. Ya ad ya da D variantıdır. Deyirəm ki, biz aeroporta çatanda we found that biz fərqinə vardıq ki uçuş təxirə saldı yoxsa təxirə salınmışdı? Salınmışdı, təxirə salındı yoxsa salınmışdı? Biz çatanda fərqinə vardıq ki uçuş nə olub? Təxirə salınmışdı. Yəni, çünki çatdıq fərqinə vardıq deyirəmsə uçuşun ləğv edilməsi çatmağımızdan və fərqinə varmağımızdan öncəki hadisə olduğu üçün onu nədə verirsən? Bitmişdə verirsən ki, biz aeroporta çatanda fərqinə vardıq ki, uçuş ləğv edilib, uçuşun ləğv edilmiş olduğunun fərqinə vardıq. Doğru cavab A variantı. Ücü artı o, mənli bir şey deyil. 40'a baxam. 40'da burada veya bir şey yazılır ki, pul. Pul ödəyər yoxsa ödənilər? Ödənilər. Pul ödənilər. Onda D variantı ola bilməz. D variantı will pay active voice-dadır. Bu getdi. Sonra pula were deməzsən, nə deyərsən? Was deyərsən. Pula were deməzsən, nə deyərsən? Was deyərsən. B də getdi. A, C, Y variantları qalır. Və burada da çox sadə bir şey. Yaxın gələcəkdə deyirsə, yaxın gələcəkdə. Mən burada hansı zamanı yazıram? Əlbəttə ki, will be paid yazıram da. Düşünürəm ki, pulu geriyor deyəcəklər. Nə zaman? İndi nearest future, yaxın gələcəkdə. Sonra növbəti suala baxaq. 41, 46, 48, 41. 41-də maşın təmir edir, yoxsa təmir edilər. Əlbəttə təmir edilər. Bizə nə lazımdır? Passive voice. Active voice varsa silirəm. B-ni sildim. Qalanlar hamısı passive voice ilə işlənib. Bir də burada diqqət edin. At the moment nə deməkdir? Hal hazırda deməkdir. Nəyin sinonimidir bu? Nanın sinonimidir. Yəni hal hazırda. Bu hansı zamandır?
indiki davam edici zamanda. İndiki davam edici zamanda burada hansı variantta var? Y'de var. Is being repaired. Deyici, maşınım hal-hazırda təmir edilir. Maşınımı hal-hazırda təmir edirlər. Doğru cavab bir variant. Əcəb momenta görə indiki davam edici zaman götürsən və indiki davam edici də məhsulda forması bu şəkildə olur ki, is being repaired. Bu B-dir, bu da repeat də fəilin üçün forması. Burası B-ni nədə yazırsan, davam edici də yazırsan. Sonra 41 getdi. 46-ya qədər var sual. 46 və 48 qalıb. Yoxsa 46-ya baxıram. 46-ya 45 varmış. 45-də deyir ki, biz gecə ərzində yüksək səs tərəfindən oyadıldıq. Çünki biz oyatdıq desək, onda kimi oyatdıq? Orada şəxs yoxdur. Onda belə çıxır ki, biz oyadıldıq səs tərəfindən məçun növdə işlədəcəm. Məçun növdə bir üstəyə verib uçaqlarım. B-də var, bir də harada var, C-də var. Ya B-dir, ya da nə variantıdır? C variantından biridir. Dostlar ki, burada gecə ərzində biz yüksək səs tərəfindən oyadıldıq deyirəmsə, bu keçmiş sadə zamandır. Deyirsiniz ki, mən gecə ərzində biz yüksək səs tərəfindən oyadılırıq deyə bilmərəm. Aslında deyə bilərsən, mən tutar ki, hər gecə oyadılırıq ola bilərmi? Olar. Amma hər gecə olsa burada evrin ait olar ki, bizi hər gecə oyadırlar. Ola bilərdi. R boyukun götürərdi. Plusdur ki, burada the night yazırsa, the night müəyyən bir gecədən söhbət gedir. Bu təkrarlanan bir gecə deyil ki, bu the night müəyyən bir gecədən söhbət. Yəni ona görə burada indiki sadə zaman yox, artıq nəyə götürürəm? Keçmiş sadəni götürürəm ki, gecə ərzində biz yüksək səs tərəfindən oyadıldıq. Oyadılırıq desəm, gərək onda every night zad yazam ki, hər gecə oyadılırıq. Sonra 46-ya baxaq. Tamam, 46 deyir ki, there is someone walking behind us. Bizim arxamızda gələn kimsə var. Düşünürəm ki, bax deyirəm ki, arxamızda gələn kimsə var. Düşünürəm ki, bizi izləyirlər. Biz izləyirik, yoxsa bizi izləyirlər. Bizi izləyirlər. O zaman bizi izləyirlərsə, məhsul növdə yazmalıyam. Məhsul növdə arada var, bir üstəyə verbiç. B-də var, bir də C-də var. İndi burada sadə zaman, yoxsa davam edici zaman olar. Davam edici olar. Çünki üstəyə yedirəm, deyirəm ki, there is someone walking behind us. Bizim arxamızda gələn kimsə var. Bizim arxamızda gələn kimsə var. Düşünürəm ki, bizi izləyirlər. Yəni, hal-hazırda izləyirlər. Ona görə, are being followed. Cavab B-ni götürəcəm. Yaxşı mı? Bəs onda every day olsaydı, desəyim, bizi hər gün izləyirlər desəydim, onda nə olardı? Seni götürəcəm. Yəni, desəyim ki, bizi hər gün izləyirlər, onda S olardı. O ayrı məsələ. Amma burada hər gün izləməyinə dair bir şey yoxdur. Sadəcə deyir ki, düşünürəm ki, bizi hal-hazırda izləyirlər. We are being followed. Cavab o da S. Sonra 48-49. Tam 48-ə baxaq. 48. 48-də burada bağlayıcımız nədir? While-dır. Bax, budaq cümlədə fikir versən, was walking hansı zamandır? Keçmiş davam edici zamandır. Baş cümlədə nə işlənəcək? O da keçmiş sakit işlənəcək. Onda mən A variantını silirəm. Is indikidir. Səni də silirəm. Will indikidir. Gələcək sadədir. Yaxşı, keçmiş və keçmiş. B, D, Y variantları qalır. Belə bir şey deyim, bax. Yaşlı qadın uşaqları ilə yaşayarkən qayğısına qalırdı desəm, bəs kimin qalırdı? Qayğısına qalırdı desəm, burada while, yəni burada qadın yazsa, qayğısına qalırdıdan sonra gərək qaldığı şəxsin adı keçərdi, yəni kimin qayğısına qalırdı. Baxın, qayğısına qaldığı şəxs yoxdursa, onda belə çıxır ki, yaşlı qadın qayğısına qalırdı cümlə yarımçıq qalırsa, onda qalırdı, yox, qalınırdı deyə bilərəm. Yəni, yaşlı qadının qayğısına qalınırdı. Onda mən burada nə yazaram? Məhsul növ yazaram. Onda D variantı da nədir? Səhvdir ki, D variantı məlum növdür. Qayğısına qalırdı deyən mənim. Çünki qalırdı, onda bir kimin qayğısına qalırdı? Gələk burada tamamda olsun. Baxın, qayğısına qalınırdı deyərəm. Ya B-dir, ya da Y variantıdır. Burada da fikir versin, hər iki hadisə necə hadisədir? Paralel davam edir. Deyə o uşaqları ilə yaşayarkən was living, onun qayğısına qalınırdı. Bu da yəni, bura keçmiş davam edirsə, burada keçmiş davam edirsə yazıcam. Was being looked after. Onun qayğısına nə inirdi? Qalınırdı. Doğru cavab B.
Ve 49'a da bakalım. 49'da burada diyor ki ofisin döşemeleri her gün ne olur süpürülür. Yani döşeme süpürme süpürürler. Məhsul növü lazımdır. D'den başka bütün variantları olabilir. Bir de ofisin döşemeleri deyilsin. Burada döşemeleri fikir versen cəmdə işlendir. Değil mi? Cəmd isə iz ola bilər mi? Olmaz. İz yox, ar olardı. A da yanlışdı. B, C ve Y variantları var. Bir de burada fikir versen everyday yazıb. Her gün deyil. Her gün süpürülür deyilmiş. Bu nedir? Sadə zamanda. Sadə zaman hansı variantı var? Ar swept. Ofisin döşümleri are swept every day. Her gün ne olur? Süpürülür. Yani 22 zamanı məhsul növ formasında bir yazalım. Sonra növbəti var. Tamam. Var 50 yoksa burada dayandırım. Tamam yoksa dayandıraq. Dayandırım.